Hər gün Sosial Müdafiə Nazirliyinin qarşısında vətəndaşlar üsyan edirlər. Ruslan bəy, xatırlayırsınız, bax mən elə burada sizlə də, burada bax digər kanallar dəfələrlə demişdim, sözü biraz falçılığa oxşayır. Mən öngörü etmişdim. Öngörü deyil, 2 vur 2 bərabərdir sonradan. Məntiqli adam, ağlı başında olan adam bilir ki 4 yazılmalıdır. Hə də yox, bax biz deyirdik axı 2 vur 2-ni 5 eləyənməyəcək səni. Yəni biz o vaxtdan xatırlayırsınız bu Sahil Babayev o qayıtsını əlinə alıb elə gələn-gələnin pensiyasını kəsəndə, təqaüdünü kəsəndə, əlilliyini ləğv eləyəndə biz nə deyirdik? Deyirdik ki 100 minlik bir narazı elektorat yaranır. Düzdür? Üsyankar elektorat yaranır. Hansı ki bu nə iqtidara, nə müxalifətə, nə həmin xalqın özünə lazım deyil qəzəbli xalq. Millət vəkili Fazil Qəzəfərov bu barədə açıqlama verib ki, hakimiyyət özü öz əlindən öz üçün böyük narazı elektorat yaradı. Və eyni sözü biz 6-7 ay qabaq deyəndə bizə zənglər gəlirdi ki, bəy belə danışırsınız amma elə deyil axı, siz qərəzlisiniz filan. Hani bəy, bəy öz deputatınız deyil. Neçə 20 ildir də Fazil Mustafa oturub parlamentdə də, düzdür? Və düz də deyir, həqiqəti deyir. Biz onu deyəndə biz oluruq xalq düşməni. Biz deyəndə oluruq radikal müxalifət. Biz deyəndə oluruq pis. Amma qardaş biz deyirdik axı bunu. Biz deyirdik ki, insanlar narazı salınır. Biz deyirdik axı məsələn gömrükdən buraxılan məhsulların qiyməti limiti 1000 dollardan 300 dollara salınanda xalq etiraz edəcək. Xalq axı oradan alır hər şeyini. Düzdür ya yox? Və bu əlavə ödəniş olanda üsyan eləyəcək. Biz deyirdik axı olan pensiyası təqaüdləri kəsiləndə insanlar üsyan eləyəcək. Biz deyirdik axı Qarabağda döyüşən insanlara dəmir parçası olan o medalı verməyəndə insanlar yığışacaq, o qazi formasını geyinib gedəcəklər Müdafiə Nazirliyinin qabağında. Deyirdik, demirdik. Deyirdik ki, bu dəmir parçası da bunun arxasında aylıq maaş durmur, bir şey durmur. Dəmir də bu medal niyə verməyəsən adama? 24 nəfər mənim qardaşımın tağımında vuruşan 24 nəfərdən cəmi 3-ü alıb. Qalan 21-i almayıb. O 21 nəfər neyini alqış salıb arxada. Ya tumçıq deyirmiş bunlar orada döyüşəndə. Bu məntiq nədir? Düzdür, məntiqsizlikdir də. Bu adama veteran knişkası verir, yəni döyüş iştirakçısı. Amma medal verir. Yaxşı, bu veteransa döyüşübsə, harada döyüşüb? Hansı rayon uğrunda döyüşüb? Döyüşdüyü rayonun medalını verir. Qardaş, səndən villa istəmir, bağ istəmir, bostan istəmir. Bir dəmir parçasıdır ki, vursun o, belə deyək, çərçivəyə assın divarında, gələcək evlatlarına, nəvələrinə göstərsin ki, bu torpağın azadlığı uğrunda mən də bax, risk almışam və bu da dövlətin mənə verdiyi medaldır. Bu dəmir parçasını vermək, bu, baxın, bu nədir? Bunun hamısı insanları üsyana qaldırmaqdır, insanları narazı salmaqdır. Özə həssas təbəqə, həssas təbəqə. Çünki heç kim, baxın, biri var, Tural Abbaslı çıxsın desin ki, niyə mənə medal vermişsin? Deyəcək, bir siyasətçidir, maraqları var, qərəzlidir filan bir. Amma canını Qarabağ uğrunda qoyan, qazi olan, orada döyüşməyib. Elman Nəsirov kimi, belə deyək, siyasi mənada həyatsız adam belə, hə? Durub qaziyə deyənməz ki, sən döyüşməmsən. Düzdür, qazi ona deyir, qardaş, mən orada səngərdə vuruşanda sən əylə-əylə gəzirdin də səngərdə. Bəs mənim medalımı niyə vermişsin? Yəni, çox həssas təbəqələrdir. Və yaxud da ki, bax, bir epilepsiya xəstəsi, şəkər xəstəsi çıxırlar sizin efirlərə, nə qədər gəlirlər bura? Ki, qardaş, mənim əlilliyimi kəsirlər. Adam elə canlı efirdə belə gözü tutması tutur. Yəni, bu insanlar qəsdən bu vəziyyətə gətirilir. Kimlərsə Azərbaycanı, bax, biz elə verişin əvvəlində söhbət elədik. Kimlərsə Azərbaycanı Qazaxıstan ssenarisi üzrə aparmaq istəyirlər. Baxın, Qazaxıstanda da Tural bəy yaxşı gəldi, zor ola gələcəkdim. Dəyərli izləyicilərimiz, yayımızı maksimum bəyənin paylaşın. Bizi sosial şəbəkələr və YouTube platforması üzərində 1000 nəfərdən bir qədər artıq adam izləməkdədir. Tural bəy, bax, orada da qiymətlər artdı. Xalq çıxdı meydana. Sonra hökumətin özü Rusiyanı dəvət elədi. İndi demişlər 10 gün ərzində Rus qoşunları Qazaxıstandan Almatıdan çıxacaqlar, amma çıxmadılar. Gör, bir çox politologlar, analistçilər, onlar bildirdilər ki, burada 5-ci kolonun əməli var. Bax, eyni ssenaridə siz deyən kimi Azərbaycanda qiymətlər durmadan artır, insanların, vətəndaşların hüquqları tapdalanır və hüquqların bərpa olunması istiqamətində görünür. Bizə kanal olunca olaraq hər gün minlərlə şikayət daxil olur, heç kim də addım atmır. Bax, hara varacaq bu və hakimiyyət deyirsiniz, özü ayaqlandırır, özü qəsdən edir. Məqsəd nədir, səbəb nədir? Siz, Rüslan bəy, bax, burada bütün siyasi oyunlarda, baxın, siz narıncı inqilablar, rəngli inqilablar dediyimiz rəngli inqilabları götürün, istəyirsiniz Ərəb Bahar dediyimiz o prosesi götürün, istəyirsiniz lap qaydaq 89-cu ildəki proseslər, burada böyük qüvvələrin geopolitik mübarizələri gedir. Düzdür ya yox, məsəl üçün narıncı inqilablar oldu, Ukraynanı Rusiya itirdik.
Avropa kazandı da düzdür. Amma fikir verin. Burada, nerede Davos yeri? Orada gelelim. O eyni. Baxın, bak, bir məsələ var. Burada Gürcistanı götürək. Görsünüz, inqilablar oldu. Gürcistanı Rusiya itirdi. Rusiyanın təsirindən çıxdı. Avropanın təsirinə keçdi. Düzdür və yaxud da Qazaxıstan. Baxın, oyunlar getdi. Qazaxıstanı Avropa, Türkiyə itirdi. Rusiya kazandı. Yəni, indi baxın, burada bax aktyorlar var. Qərb, Rusiya, Çin, Türkiyə məsəl üçün. Və burada ən önəmli aktyor xalqdır. Biliriz, yəni bu bütün ssenari deyir ki, hansı bizim tamaşada var, deyir ki, nə olub, deyir ki, şeydir, məzun xəstələnib də gəlmir, onsuz eliyyətdə oynayaq teatrı, deyir, məzunsuz teatr oynamaq olar, əsas rol məzunudur da. İndi bax, bu aktyor, bu geopolitik savaşda əsas aktyor xalqdır, xalq. Biliriz, ya aldanılmış xalq, ya qəzəblənmiş xalq, ya belə deyək, üsyana hazırlanmış, etiraz eləyən, cana yığılmış, istənilən halda bir xalqa ehtiyac var, kütləyə ehtiyac var, meydanda xalq olmalı. Yəni, xalq olmasa, yəni məcnun obrazı olmasa səhnədə bu tamaşalar baş tutmaz və oyunlar alınmaz. Məsələn, Qazaxıstana, əgər xalq belə deyək də, illərlə yığılan o etirazını, o antidemokratik idarəçiliyi götürün, qiymətlərin bahalığını, digər məsələlərə qəzəblənib yığılmasaydı və meydanlara çıxmasaydı, Rusiya nə bəhanəsi ilə ora qoşun sala bilərdi durduğu yerdə? Düzdür ya, yox.